şeylerini elinden alır. İnsanların nüfuzunu mahveder. İnsanı gürursuz ve zayıf eder. İnsanların menevi inkişafına mani olur. İnsanlara oğurluğa ve zorakçılığa sövk edir, bir çox hastalığa mənbəyə çevrilir. Əziz valideynlər, evlatlarınızla etibarlı dostluq münasibətlər qurun. Onların problemləri ilə maraqlanın. Onlara acıqlanmayın və onlara qarşı təcavüzkar olmayın. Səbirli və müdrik olun. Onlarla hörmətlə, özünüzlə bərabər səviyyədə danışın. Onların əlaqələrini çubuq və qəti şəkildə kəsməyin. Biz narkotiklərə yox deyirik.